Bakı şəhər sakin olan bir nəfərin aldadılaraq 60.000 manatının ələ keçirilməsi ilə bağlı Yasamal rayon polis idarəsinin 27-ci polis şöbəsinə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri tədbirlərindən dələduzluq əməlində şübhəli bilinən, əvvəllərdə eyni əmələ görə məhkum olunmuş 34 yaşlı Ağayev müəyyən olunaraq saxlanılıb. Bundan başqa, polis əməkdaşlarının keçirdikləri tədbirlərindən Nəsimi rayon ərazisində 63 yaşlı qadının qızıl zinət əşyalarını quldurluq yolu ilə talamada şübhəli bilinən, əvvəllərdə eyni əmələ görə məhkum olunmuş 24 yaşlı Xantemirov müəyyən olunaraq saxlanılıb. Araşdırmalar aparılır.